Suraxanı rayonu Bülbülə qəsəbəsində Abdullayev Nurəli Hacıbaba oğlunun dəfn mərasimi keçirilir. Onu da qeyd edeyim ki, Abdullayev Nurəli Hacıbaba oğlu da məhz Qarabağ İqtisadi rayonu ərazisində nəşinin qalıqları tapılan azərbaycanlılardan, şəxsiyyəti müəyyənləşə bilən azərbaycanlılardan biridir. Hansı ki Abdullayev Nurəli Hacıbaba oğlunu və digər 500-ə yaxın azərbaycanlını ermənilər qətlə yetirib və Şuşa, Daşaltı ərazisində və digər bir çox ərazilərdə kütləvi məzarlıqlarda torpağa bastırıblar. Mərhumun şərəfinə Fəxri Qaravul dəstəsi düzülüb və yayılma ateşi açılacaq. Adı da Nur idi, özü də Nur idi. Nur kimi getdi. Gözümüzü yoldan çəkdi Aynur Əli. Can Aynur Əli. Toyun beləymiş aybı. 4 günlük müharibədə Daşaltı alınanda biz o gün elə bil ki Nurəlinin qanını aldıq dedi. Bizim qapının ağzında abidə var, abidə deyəndə bulaq. Getdi Nurəlinin şəklinin yanında, deyil qardaş, qanın yeri də qalmadı. Şükür Allaha ki Daşaltı alındı. Harada olduğunu bilmirdik. İndi nəşi tapıldı, gətirdilər. Dedilər, biz də getdik, təhvil aldıysa, başqadan təhvil aldı, gətirdik. Bir gəlmişik, dəfn eləyirik. O vaxt qırmızı xaç gəlmişdirsə, hələ ki orada qalan hansısa əsirlərin arasında axtarırdılar, yoxsa... Alına qalan əsirlərin arasında, deyir, bəlkə əsirdir, bəlkə oradadır, Ermənistandadır, hələ bilinmir, dedi. Amma bu çıxdı Daşaltıda, şükür eləyə, elə Daşaltıda da tapıldı. Allah rəhmət eləsin.